Dövlət Təhlükəsizlik Xidmətinin İctimai Əlaqələr Şöbəsi Mədəniyyət Nazirliyində keçirilən əməliyyatla bağlı məlumat və görüntülər yayıb. Məlumatda deyilir, Azərbaycan xalqının mədəni tarixi irsi hesab edilən tarix mədəniyyət abidələrini mühafizəsi bəzi vəzifəli şəxslərin öz maraqları naminə bu sahədə dövlətin qanunla qorunan mənafələrinə zərər vuran, hakimiyyət orqanlarının fəaliyyətinə kölgə salan hüquqa zid əməllərinin qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizliyi Xidməti tərəfinə müvafiq tədbirlər həyata keçirilib. Aparılan araşdırmalarla Azərbaycan Respublikasının Mədəniyyət Nazirinin müavini Bayramov Rafiq Yasinoğlu və Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin rəisi Sultanov Zakir İmranoğlunun vəzifə səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib cəmiyyətin və dövlətin qanunla qorunan mənafiyyələrinə, vətəndaşların hüquqlarına mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələrinə dair məlumatlar əldə edilib. Dövlət Təhlükəsizlik Xidməti tərəfindən 2020-ci ilin mayın 8-də məhkəmənin qərarı əsasında Rafiq Bayramov və Zakir Sultanov xidməti və yaşadıkları ünvanlarına keçirilmiş baxış zamanı Mədəniyyət Nazirinin vəzifəli şəxslərinin qəbul etdikləri pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, ayrı-ayrı valyutalarda saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı Azərbaycan xalqının çox əsrlik maddi irsi və sərvəti olan tarixi abidələrin və mədəniyyət nümunələrinin qorunması, bərpası, rekonstruksiyası və mühafizəsi üçün zəruri işlərin görülməsi məqsədilə dövlət büdcəsindən ayrılan vəsaitlərin bir hissəsinin Zakir Sultanov tərəfindən müntəzəm olaraq mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Biz bağlamışdıq, bu ilə təxminən 11 milyon civarında bir kontraktımız vardı. Onun cəmi cümlətənə ödənilən 7 milyona yaxın bir məbləğdir. Ondan 500 min pul yəni vermişdi. Kim vermişdir? Şam xalqı vermişdi, bəli. Bizim layihəmiz İrəvan Dram Teatrının olub 11 milyon orada müqavilə qiyməti olub. 11 milyonun 6 milyonu bizim Pramide EFR ödənilib həmin mədəni irsin qorunmasının xidmətinin idarəsi tərəfindən 6 milyonun indeksini çıxandan sonra 4 milyon nə qədər təqribi pul qalıb. Onu da 20%-ni, yəni 900 min manatı atqat avadanlıq adı altında atqat Zakir Sultanova öz xidməti otağında vermişəm. Onlar Aşır Buzoldağının ev muzeyi Tovuzda, bir de Tovuz Mədəniyyət evi. Ümumiyyətlə nə qədər pul çəkildi bu adəsə? Onlar bu son müddətdə 6 milyona yaxın bir vəsait köçürdü. 751 min pul çatdırılmışdı. Davam edən cinayət işi üzrə mədəni irs hesab edilən xüsusi arxitektura memarlıq üslubuna malik binalarda rekonstruksiya işlərinin aparılmasına maddi maraq müqabilində vəzifə səlahiyyətlərindən istifadə edərkən razılıq verilməsi ilə bağlı əldə olunmuş məlumatlar araşdırılır. Hürmət rəisimiz Zakir Sultanov müəyyən edirdi. Mən də cəhv həmin vətəndaşlara deyirdim. Vətəndaşlar da... Nə verirdi, aparıb çatdırırdı mənə. Həmçinin araşdırmalar nəticəsində Rafiq Bayramov tərəfindən Mədəniyyət Nazirliyinin regional idarələrinin rəhbərləri vasitəsilə regionlarda fəaliyyət göstərən musiqi məktəblərində müəllimlərin adına artıq dərs saatlarının rəsmiləşdirilərək bunun müqabilində onların əmək haqlarından tutulan vəsaitlərin, belə müxtəlif qanunsuz yollarla əldə edilən digər vəsaitlərin hər ay toplanaraq ələ keçirilməsinə əsaslı şübhələr müəyyən edilib. Mən
yani öz kabinetine çağırdı ve tapşırıq verdi ki, bütün mənə tabi olan musiqi məktəblərində, mən tapşırım musiqi məktəblərinin direktorları ki, onlar tapşırsınlar öz müəllimlərinə artıq saatlara görə həm bir məbləğ yığılsın. 9000 mən hər ay Rafiq Bayramovu verirdim. O maaşlar qalxılandan sonra bu məbləğ değişildi. Ümumi oldu Rafiq Bayramovu mən hər ay 14000 pul gətirirdim, 11000 pul gətirirdim. 21 musiqi məktəbinin 15-ini Rafiq Bayramovu göstərişindən 5 məktəb pulları yığırdı. Hər məktəbdə 1000 manat pul yığırdı və 9000 Rafiq Bayramova yığılmış pulları Rafiq Bayramova mətəqin edir. Onun iş otağında, kabinetində. Rafiq müəllim Nazir Marun'u mənə çağırdı, dedi ki, biz vəsait vermək lazımdır, tədbirlər plan keçirilir. Biz 12.000 civarında məsləhət bildi ki, biz məktəblərə əlavə dərs saatları verilsin və oradan məktəblərdən həmin vəsait yığılsın. 15 idarə var idi. Onların hamısı belə deyək, təxminən ay ərzində bütün o ümumi götürsək 60.000 manat miqdarında olurdu. Respublika ərazisindəki musiqi məktəblərinin, mədəniyyət evlərinin, kitabxanaların, rəsim məktəblərinin, qalereyaların, klubların, muzeylərin və s. mədəniyyət müəssisələrinin tikintisi, cari və əsaslı təmir işlərinə görə ayrılan dövlət vəsaitlərinin bir hissəsini Rafiq Bayramov tərəfindən şəxsən və Mədəniyyət Nazirliyinin regional idarələrinin rəhbərləri vasitəsilə müntəzəm olaraq nağdlaşdırılıb, mənimsənildiyinə dair məlumatlar əldə edilib. Tərəfindən sifarişlər olub və bu sifarişlərin müqabilində müxtəlif illər nəticəsində müxtəlif sxemlərlə 20% və daha yüksək faizlərlə 290.000 manata qədər vəsait Rafiq Bayramova geri qaytarılıb. Keçirilmiş tenderlərdə Dəftərxana və Sarıxaçda regional idarəyə işləri görmək üçün əlavə dəyər vergisi çıxana sonra 10% atqat verilirdi. Verilməyən maddələr çıxana sonra Dəftərxana ilə təmir maddəsində 100.000-ə yaxın əlavə dəyər vergisi çıxana sonra vəsait olurdu. Tenderdə iştirak edən şirkətləri Rafiq Bayramov özü təmin edirdi. Rayonlarda müəyyən o cari təmir işləri aparması üçün nəzərdə vəsaitlər var. Toplamda bütün rayonlar üzrə 1.500.000 miqdarında vəsaitlər var. İl ərzində 40-45 məsələ təmir olunurdu və bu bütün fəaliyyət nəticəsində o idarə rəisləri də 10% miqdarında nazirə verirlər bu dəstək kimi bizə. Hə, 1.500.000-dən 150.000 vəsait təxminən olurdu. Bəzi hallarda şirkətlər var idi. O şirkətlər şirkət rəhbəri verirdi, bəzi hallarda rəisi mənə verirdi, akkumulyasiya o şey.